Salam, hər vaxtınız xeyir olsun əziz şagirdlərimiz. Çalışmalarımızın həllinə davam edirik. Növbəti mövzumuz sadə faiz artımı ilə bağlı olan bir mövzudur. Deməli, çalışmamızda bizə verilən sual nədən ibarətdir? Müştəri bank hesabına illik artım faizi 10%. Yəni ki, erin qiyməti 10-a bərabərdir. Olmaqla 5000 manat pul qoydu. Yəni başlanğıc pulun qiyməti 5000 manatdır. Bizə verilən n əgər 2 olarsa və yaxud 3, 6, 8 olarsa artım nə qədər olar onu hesablamaq lazımdır. Deməli, edəcəyimiz ondan ibarətdir ki, düsturu qeyd edirik. Düsturumuz AM bərabər olacaq. Qoyulan məbləğ 5000 vurulsun. Artım faizimiz bizə 10 verib. Sonra deməli müddəti isə ilk hesablamada 2 götürürük. Vururuq 2-yə. A variantı üçün hesablasaq bölürük 100-ə. Burada hər ikisindən sıfırları sayını sildikdən sonra 50-ni 10-a, sonra isə 2-yə vururuq. 50-ni 10-a vursaq 500, 500-ü 2-yə vursaq 1000 edir. Sonra keçək ikinci B variantında eyni qayda ilə yazırıq. 5000 vurulsun 10 vurulsun 3 bölünsün 100. Yenidən sıfırları deməli ixtisar aparırıq. 50-ni 10-a vursaq 500, 500-ü 3-ə vursaq 1500 edir. Növbəti variant üçün isə deməli edəcək 5000 vurulsun 10 vurulsun 6 bölünsün 100. 100-ləri ixtisar apardıq. 50-ni 10-a vursaq 500, 500-ü 6-ya vursaq eləyəcək 3000. Növbəti də isə bizə verəcək deməli 5000 vurulsun 10 vurulsun 8 bölünsün 100. İxtisarlarımızı aparsaq, hesablasaq cavab 4000 edir. Deməli, verilən artımlar gördüyünüz məbləğ qədər olacaq. Növbəti, neçə ildən sonra artım ilkin məbləğə bərabər olar? Artıq bizə verilən hissədə sadəcə tənlik alınır. Deməli, cavabımız 5000 olmalıdır. Ardınca 5000-i 10-a vurub, artıq burada n-in qiyməti məlum deyil. Neçə ildən sonra deyir. Artıq biz yəni n-in qiymətini tapmalıyıq verilən suala görə. N-in qiyməti məlum deyil. Bölürük 100-ə. Buradan deməli bunun məxrəcini də 1 götürə bilərik. Tənasıb şəkildə çarpaz hasilləri yaza bilərik ki, bir-birinə bərabərdir. 5000 vurulsun 10 vurulsun n. 5000-ləri hər iki tərəfdən ixtisar aparsaq 10n 100-ə bərabər. N-in qiyməti isə 100 böl 10 10-a bərabər olur. Demək ki, sonuncu çalışmamızda artıq müddət 10-a bərabər olmalıdır. Keçək növbəti çalışmamıza. Bizə deyir ki, artımdan sonraki məbləği tapın. Artımdan sonraki məbləği tapmalıyıq. Edəcəyimiz ilkin məbləğ var, artım faizi var, müddət var. İlkin edəcəyimiz A-N-in qiymətini hesablayaq. 4000 vurulsun 3 vurulsun 2 bölünsün 100. Burada 100-ləri ixtisar apardıq. 3 2 6 40-a vursaq 240 edir. İlkin məbləğ 4000 üzərinə 240 gəlsək 4240 manat edəcək. B variantında 5000 ilkin məbləğdir. 5000 ilkin məbləğdir. Artım faizi 6, müddət 3 bölürük 100-ə. 100-ləri ixtisar apardıq. 6 üçün 18, 18-i 5-ə vursaq cavab 90 edir. 90 yanına da 0 yazsaq 900. Deməli 5000-in üzərinə 900 əlavə edirik. 5900 manat olacaq. Keçirik növbəti varianta. İlkin məbləği verib 3000. İlkin məbləğimiz 3000 vurulsun artım faizi 5, müddət 4 bölünsün 100. 100-ləri ixtisar apardıq. 4 5-in 20, 30-a vursaq deməli eləyəcək 600. Ardınca 3000-in üzərinə 600 əlavə edirik. Cavab 3600-ə bərabər olur. Keçək növbəti çalışmamıza. Növbəti çalışmada deməli mağazada məhsullar müəyyən müddətə möhlətlə satılır. Hər ay məhsulun ilkin məbləğinin müəyyən faizini ödəməklə növbəti aya qalan borc hesablanır. Deməli biz borcu tapmalıyıq. Alıcının göstərilən müddətlərə uyğun borcunu tapın. Edəcəyimiz nədir? İlkin məbləğ 1500. Eyni düsturları tətbiq edirik. Sadəcə burada artım deyil, borcdan, yəni azalmadan söhbət gedir.
AN bərabər olacaq. İlkin qiymət 1500 vurulsun. Ödəmə faizi 8, müddət 10 ay, bölürük 100-ə, sıfırları ixtisar apardıq. 15 8-ə vursaq 120, bir dənə də 10-a vuranda, yəni 0 əlavə edirik, 1200. İlkin qiymət 1500 idi, 1200-ü çıxsaq cavabımız 300-ə bərabər olacaq. Növbəti variantımıza baxaq. İlkin məbləğ 1500-dür. İlkin məbləğ 1500, daha doğrusu 5000, ilkin məbləğ 5000. Vurulsun ödəmə faizi 15, müddət 6 ay, bölürük 100-ə, sıfırları ixtisar aparırıq. 6-nı 5-ə vursaq 30 edir, 30-u 15-ə vursaq 45, yanında 2 0 yazırıq. Deməli 4500, 500, daha doğrusu 5000-dən 4500-ü çıxırıq, cavab 500 edir. Növbəti C variantında. İlkin məbləğ 10.000-dir. Vururuq ödəmə faizi 20 faizə, müddət 4 ay, bölürük 100-ə, sıfırları ixtisar apardıq. Ardınca deməli 100-ü 20-yə vursaq 2000, 4-ə vursaq 8000 edir. 10.000-dən 8000-i çıxsaq cavab 2000 olur. Keçək növbəti çalışmamıza. Növbəti çalışmamızda bizə nə verir? Deyir ki, televizorun qiyməti 1000 manatdır. Bu televizorun qiyməti 20% artırıldı. Bundan sonra satış azaldığı üçün sonuncu qiymət yenidən 20% endirildi. Televizorun sonraki qiyməti ilkin qiyməti ilə müqayisədə artdı, yoxsa azaldı? Bu da neçə faiz olduğunu tapmalıyıq. Deməli, ilkin məbləği bizə verib 1000 manat. Televizorun qiyməti artıq 20% artırıldı. 20%-ni tapırıq. Müddət 1 aydır. Deməli, edəcəyimiz nədir? Burada sıfırları ixtisar aparırıq. Onu 20-yə vursaq 200 edir. 1000 manat artırıldı dediyinə görə üzərinə 200 manatı əlavə edirik. Cavab 1200 manat olacaq. İndi satış azaldığı üçün sonuncu qiymət yenidən 20% endirildi. 20%-ni tapaq. 20%-ni yenidən bir ay müddətinə götürürük. Ona görə 1200-ü 20-yə vurub 100-ə bölməliyik. Burada sıfırları ixtisar aparsaq, 12-ni 20-yə vursaq 240. Deməli 1200 manatdan 240 manatı çıxıran 960 manat olur. Deməli ilkin məbləğ 1000 manat, artımdan sonraki məbləğ 1200 manat, sonra 20% endirildikdən sonraki məbləğ 960 manatdır. Bizdən istədiyi nədir? İlkin qiyməti ilə müqayisədə artdı, yoxsa azaldı? Sözsüz ki, artım yoxdur. Çünki 1000 manatdan 960 manata keçid edib, azalıb. Neçə faiz azalıb? Neçə faiz azaldığını tapmaq üçün nə edirik? 1000 manatdan çıxırıq 960 manatı edir 40 manat. Ardınca 40 manatı bölürük 1000 manata, vururuq 100%. Burada sıfırları ixtisar aparırıq. Bu sıfırlar ixtisar gedir. Cavab 4% edir. Demək ki, 4% azalma olub nəticədə. Növbəti 8-ci çalışmaya baxırıq. 8-ci çalışmada müştəri bank hesabına müəyyən illik artım faizi ilə pul qoydu. Diaqramda hər ilin sonunda onun hesabında olan pulun miqdarı göstərilir. Diaqramda bütün göstəricilər var. Bizim edəcəyimiz nədir? Müştərinin banka qoyduğu ilkin məbləğ nə qədər olur? Birinci il deməli 2700 olacaq. Bizim hesablayacağımız nədir? Deməli bizə verilənləri diqqətlə gözdən keçiririk. Göstəricilər əsasən təyin edirik ki, deməli birinci ilin sonunda artıq 2700 manat pul əldə edib, ikinci ilin sonunda 2900-dür, üçüncü ildə isə 3100 manatdır. Edəcəyimiz nədən ibarətdir? Bunların hər birində 200 manat artımlar olub. 200 manat artımları nəzərə alsaq, başlanğıcda 2500 manat pul olduğu, yəni buradan görünür. Ardınca bizdən istədiyi illik artım faizini tapın deyir. İllik artım faizini taparkən, deməli birinci cavabımız S0-ın qiyməti 2500 oldu. İllik artım faizi nə qədər olar? Onu hesablayaq. Demək ki, bizə verilən qiymətləri hesablayaq. Tutaq ki, 2900 bərabər olacaq 2500 vurulsun. Faiz məlum deyil. Ardınca müddət isə 2 il müddəti verib.
100. Edəcəyimiz ondan ibarətdir ki, biraz əvvəl dediyimiz kimi məxrəci 1 götürsək, 2500 vur R vur 2 bərabər olacaq 2900 vurulsun 100. Buradan 100-ə hər ikisini ixtisar aparsaq, 2-ni 25-ə vursaq bizə verəcək 50 R bərabərdir 2900. R bərabər olacaq 2900-ü bölürük 50-yə. Burada bizə verəcək, deməli, ixtisar aparsa 2 qalır, 29-u 2-yə vursaq eləyəcək 58. Burada hesablamamızda yanlışlıq olub. Biz burada 2500-ü əlavə etməliydik. Burada yanlışlıq olacaq. Gəlin belə edək, təzədən hesablayaq. Deməli, 2900 bərabər olacaq 2500 vur R vur 2 böl 100 üzərinə 2500-ü əlavə edirik. Əvvəlki hesablamamızda bunu nəzərə almamışdıq. Ona görə cavabımız yanlış alındı. Deməli, 2500 vur R vur 2 böl 100 bərabər olacaq 2009 ilə 2500-ün fərqinə. Bu bizə verəcək cavab 400. 100-lərə ixtisar aparsaq, 2-ni 25-ə vursaq 50 R 400-ə bərabər olacaq. R-in qiyməti 8 olur. Yəni, ikinci hissədə cavabımız 8% alınır. 6 il sonra müştərinin hesabında nə qədər pul olacaq? N-in qiyməti 6, R-in qiyməti 8%, başlanğıc məbləğ isə 2500 manat olduğu halda biz 6 aydan sonraki hesabda olan pulu hesablayaq. Deməli, hesabladığımız AN bərabər olacaq 2500 vurulsun 8 vurulsun 6 böl 100. Ardınca burada 100-ləri ixtisar aparaq. Edəcəyimiz 6-nı 25-ə vursaq 150, 150-ni 8-ə vursaq bizə verəcək 120, 1200. 2500 ilkin məbləğ, 2500-ün üzərinə 1200 əlavə etsək, cavabımız olacaq 3700 manat. Növbəti çalışmalarımız ümumiləşdirici tapşırıqlardandır. Deməli, nisbətlərin ekvivalent olması üçün boş xanaya uyğun ədədi müəyyən edin deyir. Gördüyünüz kimi bu ifadə bizə tənasübü xatırladır. Tənasübdə kənar ədlərin hasili orta ədlərin hasilinə bərabər olmalı idi. 5 vurulsun 21 bərabər olacaqdı. Deməli, 105-ə 105-i 7-yə böləcəkdir. Cavab 15 edəcəkdir. B variantı. B variantında deməli, artıq kənar ədlərdən biri yoxdur. 15-i 2-yə vursanız 30, 33-ə bölürsünüz, cavab 10 edir. C variantında 7-ni 54-ə vurub 9-a bölməlisiniz. Cavab 42 edəcək. Sonra D variantına baxırıq. 25-i 0.8-ə vursaq edəcək, deməli, 2. 25-i 8-ə vururuq 200, 10-a bölürük. Deməli, 200, daha doğrusu 20 edəcək, 10-a bölü 2 edir. 4-ü də 2-də 1-ə vuranda cavab 2 edir. Keçək ikinciyə. Kəmiyyətləri eyni vahidlərlə ifadə edin, sonra isə nisbəti sadələşdirin. Birində santimetr, digərində isə metr verir. Deməli, bu metrin yerinə 300 santimetr yazsaq ki, mümkündür. Sonra 25 ilə 300-ü sadələşdirsək, hər ikisini 25-ə bölsək, birincidə 1 alınacaq, ikincidə 12 alınır. Litr, digəri isə millilitrdir. Litri millilitrə çevirsək, 2000 bölünsün 150 edir. Bunları da sadələşdirsək, deməli, sıfırları təmizləyirik. Hər ikisini 5-ə bölsək, 200-ü 5-ə böldükdə 40, 15-i 5-ə böldükdə 3 alınır. Deməli, 40 bölü 3 kimi yaza bilərsiniz. Birində qəpik, digərində manatdır. Manatı qəpiyə çevirsək, olacaq 80 bölünsün 500. Sıfırları təmizləsək, hər ikisini 2-yə bölsək, olacaq 4 bölünsün 25. Sonra 7 saat, digəri isə dəqiqədir. 7 saatı dəqiqə çevirəndə 60-a vururuq. Bizə verəcək 420 bölünsün 150. Sıfırları ixtisar aparırıq, sonra hər ikisini 3-ə bölə bilərik. 42-ni 3-ə bölsək 14, 15-i 3-ə bölsək cavab 5 edəcək. Deməli, növbəti E variantı 720 qram, digəri isə kiloqramdır. 720 olduğu kimi saxlayaq. Kiloqramı qrama çevirsək 3000 edəcək. Sıfırları deməli ixtisar aparırıq. Ardınca 72 ilə 300-ü deməli 6-ya ixtisar apara bilərik.
12 bölünsün 50 olacaq. İstəsəniz bunu da 2-yə bölə bilərsiniz. Cavab 6 böl 25 olur. Sonra keçirik digərinə. F variantı 2 kvadrat metr, digəri kvadrat santimetr. Kvadrat metri kvadrat santimetrə çevirəndə deməli 4 dənə 0 yazırdıq. 20.000 bölünsün 500. Hər ikisinin sıfırlarını ixtisara aparsaq 200 böl 5 olacaq. 5-ə hər ikisini bölsək 40 bölünsün 1 kimi yaza bilərik. Sonra G variantında bizə verir 1500 kub millimetr. 1500 kub millimetr bölünsün 8 kub santimetr. 8 kub santimetrə kub millimetrə çevirəndə deməli 3 dənə 0 yazırıq. 2 sıfırları ixtisar aparsaq 15 ilə 80-in nisbəti qalacaq. Hər ikisini 5-ə ixtisar aparsaq 3, digəri 16 edir. 8 ay 3 il. 1 ilimiz 12 ay olduğuna görə biz 8 bölünsün 3 vur 12 36 kimi yaza bilərik. Hər ikisini 4-ə ixtisar aparsaq 2 bölünsün 9 olacaq. Deməli, keçirik 3-cü çalışmamıza. Bizə deyir ki, 150 metr uzunluqlu ipi verilmiş nisbətdə bölün. 2x üzərinə əlavə edək 3x bərabər 150, 5x 150, x-in qiyməti 30 edəcək. 2-ni 30-a vururuq, edir 60, 3-ü 30-a vururuq, edir 90. 1 böl 5 nisbəti. X üzərinə gəl 5x bərabər 150, 6x 150 edəcək. X-in qiyməti 25 edir. Deməli, birinci 25-dir, digəri 125 olur. 8-7 nisbətində. 8x plus 7x bərabər olacaq 150-yə. 15x bərabər olacaq 150. X-in qiyməti olacaq 10. Deməli, biri 80, digəri 70 olur. D variantında. D variantında 14 böl 1. 14x plus x bərabər 150. 15x bərabər 150-dir. X-in qiyməti 10. Deməli, biri 140, digəri 10 olacaq. 7 ilə 23-ün cəmi 7x plus 23x bərabər 150. 30x 150. X-in qiyməti 150-ni 30-a bölürsünüz, cavab 5 edir. 7 5-in 35 ardı isə deməli 23-ü 5-ə vuracaqsınız, 115 edəcək. 1, 2, 3 nisbətində bölün deyir. Deməli, nə edəcəksiniz? Burada x, 2x plus 3x yazıb 150-yə bərabər edirsiniz. Cavab 6x 150, x-in qiyməti 25. Deməli, birinci 25-dir. İkinci 50-dir. Üçüncü isə 75 olacaq. 3, 5, 7 nisbətində bölək. 3x, 5x, 7x bərabər 150. Cəmi edəcək, deməli, 10, 5x 150, x-in qiyməti edəcək 10. Deməli, 30, 50, bir də 70. Tənasübün əsas xassəsindən istifadə edərək məhsulu tapın deyir. Edəcəyimiz nədir? 3x bərabər olacaq 6 vurulsun 17-yə. X-in qiyməti çarpaz şəkildə vurub x-i tapırsınız, cavab 34 edir. Sonra 21 ilə 4-ün hasili bərabər olacaq 7 ilə A-nın hasilinə. Bu da bizə verəcək A-nın qiyməti 12. Sonra deməli 18 ilə 11-in hasili 6 ilə C-nin hasilinə bərabər olacaq. C-nin qiymətini tapanda cavab 33 edəcək. Sonra çarpaz şəkildə vururuq. Deməli 3 8-in 24, 24 4-ə bölürsünüz 6. Yəni yazılı göstərək. Deməli 4 vur x minus 5 bərabər olacaq 3 8-in 24-ə. X minus 5 bərabər olacaq 24 bölünsün 4. 6 edir. X-i tapanda toplayacaqsınız. Cavab 11 edəcək. Digərində 12 ilə 5-in hasili edəcək 60. 6 vurulsun 13 minus x-a bərabər 60. Bölsəniz 13 çıxılsın x 10. X-in qiyməti 13-dən 10 çıxırsınız. 3-ə bərabər olacaq. Keçirik 5-ci tapşırığımıza. Üçbucağın kiçik və orta tərəflərinin uzunluqları 3, 4. Kiçik və orta tərəflərinin uzunluqları 3, 4. Orta və böyük tərəflərinin uzunluqları 2, 3 nisbətindədir. Kiçik tərəfin uzunluğu 9 olarsa, üçbucağın perimetri nə qədərdir? Deməli, üçbucağın 3 tərəfi qeyd olunur. 3 tərəfində birini kiçik götürək, digərini orta götürək, digərini
böyük götürək. Deyir ki, kiçik və orta tərəflərinin uzunluqları kiçik, bir də orta tərəflərin uzunluqları 3/4-dür. Digəri isə orta və böyük tərəflərin uzunluqları 2/3-dür. 2/3. Diqqət edin, burada orta tərəfi 4 kimi, burada orta tərəfi 2 şəklində göstərir. Bundan əvvəlki izahlarımızda bununla bağlı bir qeyd eləmişdim ki, 2-ni 4-ə gətirərək hesablamanı davam etdirə bilərsiniz. 2-ni 2-yə vuruq 4-ə gəlməsi üçün, o zaman 3-ü də 2-yə vuracaqsınız. 6 edəcək. Buradan kiçik hissəni 3x kimi, orta hissəni 4x kimi, böyük hissəni isə 6x kimi götürə bilərsiniz. Diqqət etsiniz, burada orta hissə 4x olur. Ona görə təkrardan yazmırıq. Bizə verir ki, kiçik tərəfin uzunluğu 9 sm olarsa, yəni 3x-in qiyməti 9 olarsa, buradan x-in qiymətini 3 tapırıq ki, 9, 12, 18 olur. Bizdən üçbucağın perimetrini soruşur. Perimetr isə bunların üçünün cəmidir. 9, 12, 18. Bizə verəcək 21-39 sm. Keçək növbəti çalışmamıza. 6-cı çalışmada şəkildə bir dama tərəfləri 5 mm olan kvadrat formasındadır. Məzinin planı 1/400 miqyası ilə verilib. Deməli, bizdə 1 mm, daha doğrusu 5 mm, 400 mm-dir. Millimetrə, santimetrə çevirsək, bizə verəcək, deməli, 10-a bölük olacaq 40 sm. Elə santimetrlə götürək, mənzilin həqiqi ölçülərini yazın. Deməli, tapdıq ki, 5 mm-lik plan üzərindəki ölçü reallıqda 40 sm ifadə edir. İndi bizdən istədiyi nədir? Bizə verilən şəkil üzərində mənzilin həqiqi ölçülərini tapın. Deməli, 1, 2, 3, 4, 5, 6. 6 dama var. 6 dama 6 dənə 5 mm göstərir ki, hər 5 mm də 40 sm. Deməli, 6-nı 40-a vuraraq yazırıq ki, 240 sm və yaxud da 2 metr 40 sm. Diqqət edək, 1, 2, 3, 4, 5, 6. Hər biri eyni ölçüdədir. Ona görə kvadratdır və kvadratın üzərində də tapdıq ki, bütün tərəflər əslində 2 metr 40 sm-dir. Otaqların hər birinin sahəsini hesablayın. Diqqət edək, burada 1, 2, 3, 4. Deməli, A-nın sahəsinə baxırıq. A-nın sahəsində. Sahə bərabər olacaq. 1, 2, 3, 4. 4-ü vururuq. Deməli, 40-a edəcək 160. 160 sm. Baxaq, 1, 2, 3, 4. 4, 4. O da 160 sm. Biz bunları bir-birinə vursaq, 256, demək 25600 kvadrat santimetr edəcək. İstəsəniz bunu metrlərdə əvəz edə bilərik. 2,56 kimi yaza bilərsiniz. Sonra B üçün axtaraq ölçüləri. Deməli, B-də eni 2-dir. 2-ni 40-a vuruq edəcək 80. Uzunluq isə 1, 2, 3, 4-dür. 4-ü 4-ə vursaq 160 edir. 6-nı 18-ə vursaq 80, 128 edir. 2 dənə də 0 yanına yazırıq. 12800 kvadrat santimetr. C üçün hesablayaq. Deməli, SC bizə verəcək nəyi? C-də 2, 2-dir, kvadratdır. 2, 2, yəni 4-ü 40-ı vururuq 2-yə edəcək 80. 80-i 80-ə vursaq, cavab 6400 kvadrat santimetr. Sonra D üçün baxaq. D-də 1, 2, 3, 4. 4-ü vursaq 40-a 160. Eni isə 1, 2. Vursaq 80 edəcək. Bu da elə eni ilə 12800 kvadrat santimetri verir. Sonra mənzilin ümumi sahəsi nə qədərdir? Mənzilin ümumi sahəsini hesablasaq, bu bizə verəcək. Bu ifadələrin ya cəmini tapa bilərsiniz, yaxud da ki, bütöv kvadratın sahəsini hesablaya bilərsiniz. Mənzilin sahəsi. Bu bizə verəcək 240-ın 240-a hasili 576, 2 dənə 0 əlavə edirik, 57600 kvadrat santimetrə. Sonra deyir ki, bu mənzilin 1/500 miqyası ilə verilən planda perimetri nə qədər olar? Deməli, biz biraz əvvəl hesablamışdıq ki, 1/400 olanda hər dama deməli 40 sm ifadə eləyirdi. Burada isə 500 verdiyinə görə 50 sm ifadə eləyəcək.
Artıq 6-nı vururuq 50-yə, bu bizə 300 sm və yaxud 3 metri ifadə edir. Kvadratdır, 3 metr olacaq. Perimetrini istəyir mənzilin. Perimetri 4 vurulsun kvadrat olduğuna görə A-la və yaxud A-nı yenə 3 yazsaq 4 vur 3 şəklində 12 metr kimi hesablaya bilərik. Keçək 7-ci çalışmamıza. Miqyası 1/50.000 olan xərçədə 2 məntəqə arasındakı məsafə 6 sm-dir. Deməli 1/50.000 1/50.000 bu 50.000 1 sm 50.000 sm-dir. Deməli bizdən istədiyi nədir? Həqiqətdə bu məntəqələr arasındakı məsafə nə qədər olar? Deməli 1 bölünsün 50.000 bərabər olacaq 6 bölünsün x-a. Buradan hesablasaq x-i 1-ə vururuq, 6-nı 50.000-ə vururuq. Edəcək 300.000 sm. Sonra 300.000 sm-i sadələşdirə bilərik. 2 sıfırı təmizləsək metr olacaq. Sonra 3-ünü təmizləsək kilometr olacaq. Yəni 3 kilometr edir. Bu məntəqələr arasındakı məsafə miqyası 1/100.000 olan xəritədə neçə santimetr olar? Deməli yazırıq nə? 1/100.000 bərabər olacaq. Artıq burada y kimi götürsək, yeni dəyişənlə əvəz edək. 300, daha doğrusu hesablamışdıq. 300.000. 300.000. Buradan 5 sıfırı hər birindən təmizləsək, çarpaz bir-birinə vursaq, y-in qiyməti 3 olacaq. Demək ki, miqyas 1/100.000 kimi verərsə, xəritə üzərindəki ölçü artıq 3 sm olmalıdır. Tənasüb qurmaqla həll edin deyir. Tənasüb qurmaqla həll etsək, 40 metrin 60%. 40 metrin özünü 100% götürək. Sonra alacağımız yeni ölçünü x əvəz edək, 60%-i tapaq. Buradan çarpaz şəklində bir-birinə vursaq, 100x bərabər 40 vurulsun 60 olur. X-in qiyməti olacaq 2400 bölünsün 100. Buradan da x-in qiyməti bizə 24-ü verir. Ardınca B variantında 70 manatın 40%-ni hesablayaq. 70-i 40-a vurub 100-ə bölək. Sıfırları ixtisar aparsaq cavab 28 manat edir. Sonra 12% isə 6 kiloqram olan torbanın kütləsi 6-nı 100-ə vuraraq 12-yə bölürük. İxtisar aparsaq 2 qalır, 100-ü 2-yə bölsək 50 edəcək. D variant 35%-i 14 olan ədəd 14-ü 100-ə vurub 35-ə bölürük. 7-yə ixtisar aparsaq 2, 5, 100-ü 5-ə bölsək 20 edəcək. 20-ni 2-yə vursaq cavab 40 edir. 9-da tənasüb qurmaqla suallara cavab verin. Uzunluğu 6 metr olan lent, uzunluğu 8 metr olan lentin neçə faizini təşkil edir? Edəcəyimiz nədir? 6-nı 8-ə bölərək 100-ə vurmaq. Hər ikisini 2-yə ixtisar aparsaq 3, digəri 4, 100-ü 4-ə bölsək 25, 3-ü 25-ə vursaq cavab 75%. Qiyməti 3 manat olan alma, qiyməti 2,4 manat olan almadan neçə faiz bahadır? Deməli edəcəyimiz nədir? 3 manat olan alma, 2 manat olan almadan. 3-ü bölürük 2,4-ə vururuq 100-ə. Bu bizə verəcək. Deməli 0 yazsaq, bunu təmizləsək, virgül bir vay sağa sürüşdürürük. Sonra 6-ya ixtisar aparsaq 4, 5, 100-ü 4-ə bölsək 25, vursaq 5-ə 125% edir. Biz 125%-dən çıxırıq 100%-i. Demək ki, 25% baha olur. 10-cu tapşırıqda. Deməli, bizə sual verir. Heykəltaraş 8 eyni kiçik heykəl hazırlamaq üçün 12 kiloqram gil istifadə etdi. 6 belə heykəl hazırlamaq üçün nə qədər gil işlənir? Deməli, 8 eyni kiçik heykəl hazırlamaq üçün 12 kiloqram gil istifadə edir. 6 heykəl hazırlamaq üçün x istifadə edəcək. Sözsüz ki, deməli, tənasübün tərs yoxsa düz olduğunu tapmaq üçün 8 ədədindən 12 kiloqram istifadə edirsə, 6 ədədindən daha az istifadə edəcək. Ona görə düz mütənasib asılıqdır. Düz mütənasib asılıqda çarpaz vuraraq həll edirdik. 8x bərabər 6-nı 12-yə vururduq 72, x-in qiyməti 9 edəcək. 3 kiloqram gil neçə belə heykəl düzəltməyə kifayət edər? Deməli, 8-ə yenidən 12, 3 kiloqram isə x götürək. Burada da düz mütənasibdir.
12x bərabər olacaq 8 vur 3 24-ə. X-in qiyməti 24-də 12-yə bölürük. Cavab 2 edir. Deməli 2 heykəl hazırlanmağa kifayət edir. 11-ci tapşırığa baxaq. İnsanın gündəlik enerji tələbatı orta hesabla 1500 kilokaloridir. 100 qram ərik qurusunda 250 kilokalori var. İnsan gündəlik tələbatının 20%-ni ödəmək üçün nə qədər ərik qurusu qəbul etməlidir? Deməli, edəcəyimiz öncə insan gündəlik tələbatının 20%-ni tapaq. 1500-ün 20%-ni hesablasaq, 1500-ü 20-yə vurub 100-ə bölməliyik. Sıfırları ixtisar aparsaq, cavab 300 kilokalori edir. Deməli, kilokalori. Ardınca 100 qram ərikdə 250 kilokalori varsa, bizə neçə kiloqram götürmək lazımdır ki, 300 kilokalori alınsın? Bunun tənasübünü qurub x-in qiymətini tapaq. 250 x bərabər olacaq 300 vurulsun 100-ə, sonra sıfırları ixtisar aparsaq, ardınca 100-ü 25-ə bölsək cavab 4 edir. X-i taparkən 34-ə vuram, cavab 120 qram edəcək. Demək ki, insanın gündəlik tələbatının 20%-ni ödəyə bilmək üçün ərik qurusu 120 qram qəbul edilməlidir.